Baş nazirin müavini Şah Mustafaev İranın Yollar və Şəhərsalman naziri Məhəmmədislam ilə görüşüb. Görüşdə Azərbaycan ərazilərinin işğaldan azad edilməsinin bütün regionda yeni əməkdaşlıq imkanlarının açdığı qeyd olunub. Həmçinin Azərbaycan-İran sərhədinin tam bərpa olunmasının iki ölkə arasında yeni layihələrin həyata keçirilməsinə zəmin yaradacağına əminlik ifadə edilib. Astara çəzər üzərində avtomobil körpüsünün və piyada keçidinin tikintisinə dair anlaşma memorandum imzalanıb.